Əziz dostlar, bugün sizlərə evinizdə və ya da ki iş yerlərinizdə yeməklərinizi asanlıqla isidə bilməyin üçün Yaponiyanın Sharp brendinə məxsus olan mikrodalğalı soba haqqında məlumat verəcəm. Mikrodalğalı soba 800 watt işləmə gücünə sahibdir. Sobanın tutumu isə 20 litrdir. Elektron idarə etmə funksiyası ilə işləyən sobanın buz əritmə funksiyası da var. Metal rəngə, xüsusi dizayna və asan idarə etməyə sahibdir. 2 zəmanət olan bu məhsulu siz də əldə etmək istəyirsinizsə, Ulduz 13-13 nömrəsi ilə əlaqə saxlayan və ya mcstore.az saytından onlayn şəkildə rahatlıqla sifariş edə bilərsiniz. Çatdırılma isə tam pulsuzdur. Müzik gəliri hər zaman sizinlə.